Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambenin 20.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Martın əvvəli Gürcüstan əlavə 150 doza AstraZeneca peyvəndi alacaq. Bu barədə Səhiyyə Naziri açıqlama verib. Ekaterina Tkaradzenin sözlərinə görə əlavə dozaların qəbulu ilə əlaqəli ölkələr və dərmanı istehsal edən şirkətlə danışıqlar davam edir. Quruculuq strategiyası Lelo və Milli Hərəkət Başnazirə rəsmi məktubla müraciət edirlər. Onların tələbi peyvəndin sürətləndirilməsidir. Müxalifət partiyaları bu müddətdə hökumətə kömək etmək və təcrübələrini bölüşməyə təklif etdilər. Təşəbbüsün açıq olduğunu və digər partiyaların, qeyri-hökumət sektorunun və ya şəxslərin birləşməsini alqışladıqlarını söylədilər. Gürcüstanda son 24 saat ərzində 10 pasiyent koronavirustan həlak oldu və 557 yeni yoluxma halı aşkarlandı. Bundan əlavə 639 pasiyent sağaldı. Tbilisdə 209, Emerettdə 113, Şidakartlidə 63 yeni hal qeydə alındı. İşğal rejimi 21 yaşlı Erik Drulevi sərbəst buraxdı. Gürcüstan vətəndaşı Erqüneti nəzarət buraxılış məntəqəsində Gürcüstan hüquq mühafizə orqanlarına təhvil verildi. Erik Drulev Rusiya ilə Gürcüstan sərhədli yaxınlığındakı Roki tunəli yaxınlığında saxlanılmışdı. İşğal olunmuş Abxaziya istiqamətindəki Enquri körpüsünün keçidi bugündən açıqdır. Gürcüstan Mərkəzi Hökumət tərəfindən idarə olunan əraziyə köçmək əvvəlcə müəyyən kateqoriyalı şəxslərə şamil ediləcək. İşğal olunmuş Abxaziyadan olan insanlar deyirlər ki, Abxaziyadakı işğal rejimi onlara heç bir şəkildə kömək etmir və onların yeganə dolanış mənbəyi əldə edilməsi çətin olan təqaüddür. İşğal olunmuş Abxaziya hakimiyyəti COVID-19 pandemiyası səbəbilə keçən il mart ayında Enquri körpüsünü bağlamışdı. Enquri körpüsündəki keçidin açılışı hökumət nümayəndələri tərəfindən qarşılanır. David Alkalyanin sözlərinə görə işğal xəttinin digər tərəfində yaşayan Gürcüstan vətəndaşlarının taleyi son dərəcədə vacibdir. Onun sözlərinə görə Gürcüstan Mərkəzi Hökuməti nəzarətində olan ərazidən keçən insanlara və orada yaşayan vətəndaşlara zərər verməmək üçün bütün prosedurlara əməl olunması üçün hər şey ediləcək. Teya Xulediyanin sözlərinə görə hər belə addım əhalinin vəziyyətini yüngülləşdirmək məqsədi daşıyır. Onun sözlərinə görə, işğal altında olan bölgələrdən köçənlər üçün 5 gün karantin zonasına qalacaqlar üçün müvafiq şərait yaradılacaq. Onlar PCR testinin mənfi nəticəsindən sonra karantin ərazisini tərk edə biləcəklər. Gürcüstan vətəndaşları Almaniyada müvəqqəti qanuni işləyə biləcəklər. Almaniyanın Gürcüstandakı səfiri və işğal olunmuş ərazilərdə məcburi köçkünlər naziri Ekaterina Tkaradze bu barədə bəyanat verdilər. Almaniyanın əmək bazarında Gürcüstan vətəndaşları 3 ay müddətinə qanuni şəkildə işləyə biləcəklər. Almaniyada mövsümü işlər 1 aprel tarixindən başlayacaq. Qeydiyyat 15 fevral tarixindən etibarən aparılır və il boyu davam edəcək. Əkinçilik sektorunda mövsümü iş üçün işlə təmin edilmək mümkündür. İş axtaran şəxs ilk olaraq workboard.gov.g xüsusi qeydiyyat portalında qeydiyyatdan keçməlidir. Mövsümü iş üçün müraciət edənlər xüsusi tələblərə cavab verməlidirlər. Başnazir Qaxaryanın mümkün istifası ilə bağlı məlumatı Gürcü Arzusunda şərh edirlər. Qaxa Qaladzenin sözlərinə görə müəyyən televiziyalar ictimaiyyəti çaşdırmağa çalışır. Güya hakim partiyada bir qarşıdurma mövcuddur. Lakin parçalanma müxalifətdə yaşandığını həmçinin görürük. David Zalqalyan da yayılan məlumatları inkar edir və bunları qeyri ciddi adlandırır. Milli Hərəkatın sədri Niqa Melyanın girov ödəməsinə bir gün qalır. O, pulu ödəməyəcək və kimsə pul ödərsə, bu, hökumətin və prokurorluğun maxinasiyası ola biləcəyini söyləyir. Melya sosial şəbəkədə etdiyi bəyanatda ona qarşı siyasi təqiblərin davam etdiyini və girov ödəməyəcəyini yazır. Hakim komandada Milli Hərəkat sədrinə qanuna yuxarı qalxmamaq və tədbiq olunan girovu ödəməsi tövsiyə olunur. Bu, sizə bugünü çatdıracağım son xəbərdir. Sizinlə sabaha dək sağolaşıram. Sağ olun, salamat qalın.